İndi isə səhifə 41-də olan tapşırıqları yerinə yetirəcəyik. Bəli, burada kitabımızda olan məsələ həlli mövzusunun davamını görürük. Nümunəni əvvəlcə izah edeyim. Deyək ki, həlli tamamla. Göldə 5 ördək üzürdü. Gəlib baxaq. 1, 2, 3, 4, 5. 5 dənə ördək, bax bu gördüyümüz 5 ördək artıq göldə üzürdü. 3 ördək də onlara qoşuldu. Neçə ördək oldu? Bəli, 8 ördək oldu. Yəni, bunu misal şəkildə yazsaq, yazırıq. 5, üstə gəl 3. Bərabərdir 8. Lakin əlbəttə ki, məsələ bu qədər sadə şəkildə həll olunub, bitirilmir. Bunun verilənləri var, bunun həlli, yoxlaması, cavabı var. Gəlin, biz addım-addım bu məsələni həll edək. Birinci addım nədir? Məsələni anlamaq, məsələni başa düşmək. Nəyi tapmalıyam? Ördəklərin ümumi sayını. Nə məlumdur mənə? Mənə məlumdur ki, 5-i göldə üzürdü, 3-ü də onlara qoşuldu. Və bunun qısa formada şərtini mi deyim, verilənləri mi deyim, yazılış formasını, planını mı deyim? Yəni, hər üç eyni anlaşılır. Planı da, şərti də, verilənlər də. Gəlin, bax, nə deyir? Üzürdü 5 ördək. Qoşuldu 3 ördək. Oldu sual ördək. Yəni, neçə ördək? Əvvəlcə, bunu nöqtələr şəklində təsvir ediblər. 1, 2, 3, 4, 5. Əvvəlcə, üzən, bax, bu 5 ördək idi. Sonra onlara neçəsi qoşulub? 3-ü qoşulub. Və bunu təsviri şəkildə yazdılar. İkinci addım planını quruq. Yəni, məsələnin həll yolunu fikirləşirik ki, mən bu məsələni necə həll edə bilərəm? Üzən ördəklərə qoşulan ördəklərin sayını topluyuram. Yəni, üzən ördəklərlə onlara qoşulanların sayını topluyuram. Üçüncü addımda isə artıq həll edirəm. Yəni, biraz əvvəl planda dediyim ifadəni, yəni uyğun misalı yazıram. Yazıram ki, əvvəl 5 ördək üzürdü, üstə gəl qoyuram. Çünki onlara qoşulub, onlara qoşuldu 3 ördək, bərabərdir neçə ördək oldu? 8 ördək. Dördüncü addım. Və biz burada artıq cavabımızı yoxluyuruq. Gəlin, şəkildəki ördəklərin hamısını birgə sayaq və bu zaman mənim yəni aldığım cavabın ördəklərin sayı ilə uyğun olub-olmadığını tapacağım. Mən tapmışam neçə? 8. Gəlin, görə həqiqətən də 8 ördək mi olur? 1, 2, 3, 4, 5, 6, 7, 8. Bəli, yoxluyuram, görürəm ki, həqiqətən də gördə 8 ördək üzür. Əlbəttə ki, yoxlama, yəni məsələnin cavabının düzgün olub-olmadığını yoxlamaq üçün daha sonra çıxma əməlindən istifadə edəcəyik. Yəni, çıxma mövzusunu keçdiyimiz zaman bunu daha geniş izah edəcəm. Gəlin, baxaq. Səhifə 42-də tapşırıq 1. Domino daşlarına uyğun ədəd üçlüyünü yaz. Gəlin, baxaq. Biz burada tam ədəddə əvvəldən yaza bilərik və ya hissələri yazıb tam da tapa bilərik. Gəlin, əvvəldə hissələri yazaq və tam ədədləri tapaq. Birinci domino daşı bilir ki, 2 hissədən ibarətdir. Birinci hissədə neçə nöq xal var, neçə nöqtə var? 3 xal var. İkinci hissədə isə 5 xal var, 5 nöqtə var. Biz buna gəlin dairə edək. 3, 5. 3-ün üstünə 5 gələndə neçə eləyir? 8. Deməli, tam ədədimiz 8-dir. İkinci domino daşımızın birinci hissəsində 4 dairə var. İkinci hissəsində isə 5 dairə var. 4 üstə gəl 5 neçə eləyir? 9 deməli, 4 ilə 5-i cəmi, 4 ilə 5-i toplayanda tam ədədimiz olur 9. Digərlərini, digər ədəd üstünü isə özünüz yerinə yetirin. Məsələ 2. Şəkillərə əsasən məsələ qur və həll et. Bəli, biz burada görürük ki, bir qab verib. Əvvəl qabın içində neçə alma var idi? Bəli, var idi 3 alma.
Qaba neçə alma əlavə olundu? Əlavə olundu. 3 alma oldu. Sual alma. Yəni bilindi ki, üzr istəyirəm burada. Əlavə olundu 2 alma. Əlavə olundu 2 alma. Sual neçə alma? Yəni ol neçə alma oldu? İndi isə həllini yazırıq. Əvvəlcə 3 alma var idi. Üstəgəl 2 alma. Çünki əlavə olundu dediyimiz zaman nəyini topluyuruq? Bəli, 3 üstəgəl 2 bərabərdir. Yəni oldu 5 alma. Cavab 5 alma. Bəli, cavabı bu şəkildə qısa da yazmaq olar. İkinci məsələni isə uşaqlar özləri yerinə yetirə bilərlər. Yəni, əvvəl nə qədər armud var idi qabda, nə qədər əlavə olundu və onun misalını uyğun şəkildə yazırsınız. Məsələ 3. Anası Səbinə 3 kartoflu, 4 ətli piraşqı bişirdi. Ana cəmi neçə piraşqı bişirdi? Gəlin, baxaq. Əvvəlcə burada yazılıb. Kartoflu piraşqı. Neçə dənə idi? 3 dənə idi. Deməli, bura 3 yazacaq. Ətli piraşqı yazılıb. Ətli piraşqı da neçəsini hazırladı? 4 dənə də ətli hazırladı. Cəmi neçə piraşqı hazırladı? Bişirdi. Bəli, misalı yazırsınız uyğun şəkildə və aşağıda isə cavabını. Yəni, bunu yazada bilərəm, fərq yoxdur. Kartoflu piraşqı 3 dənə bişirmişdi. Baxın, 3 kartoflu. Ətli neçəsini bişirmişdi? 4-ünü. Cəmi neçə piraşqı olmuşdu? Yazırıq. 3 üstəgəl 4 bərabərdir 7. Deməli, cəmi neçə piraşqı oldu? Neçə piraşqı bişirdi? 7. Məsələ 4. Əyləncə parkında 4 oğlan, yəni oğlanların qarşısından oğlanların sayını yazacaq. 5 qız oynayırdı. Qızların qarşısından qızların sayını yazacaq. Parkda cəmi neçə uşaq var idi? Yəni, misalını isə uyğun şəkildə bura yazırıq. Cavabını isə cavab bölməsində yazırıq ki, ümumi neçə uşaq oldu? Diqqətinizə görə təşəkkür edirəm.